Ermənistanın işğal altında saxladığı Azərbaycan ərazilərinə Avropa Parlamentinin bəzi üzvlərinin qanunsuz səfərlərinə etiraz bildirilib. Bunu Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev Real TV-yə bildirib. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması Avropa İttifaqının siyasi mərkəzi hesab olunan Brüsselə səfər etmişdir. İcmanın Avropaya ilk səfəri, icma nümayəndə heyətinin ilk səfəri çox uğurlu və məhsullar olmuşdur. Biz Brüsseldə olarkən Avropa Parlamentinin üzvləri ilə, Avropalı rəsmilərlə, o cümlədən beyin və düşüncə mərkəzləri ilə görüşlər keçirmişik və öz Dağlıq Qarabağ Azərbaycanlı icmasının vəziyyəti, pozulmuş insan hüquqlarımız, ümumiyyətlə Ermənistan-Azərbaycan münaqişəsi haqqında ətraflı məlumatları deməli qarşı tərəfə çatdırmışıq. Xüsusilə də bizim keçirdiyimiz görüşlər arasında ən önəmli görüşlər kimi Rumıniyanın keçmiş prezidenti Traian Basescu, hal-hazırda Avropa Parlamentinin üzvü, o cümlədən Litvanın keçmiş baş naziri olmuş Andreas Kubilius, eyni zamanda Estoniyanın keçmiş xarici işlər naziri və hal-hazırda o da Avropa Parlamentinin üzvüdür Marina Kalyurand ilə keçirdiyimiz görüşlərdə bu şəxslər Dağlıq Qarabağ Azərbaycanlı icmasına tam dəstəklərini ifadə etmişlər və Ermənistan-Azərbaycan münaqişəsinin sülh yolu ilə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllinin tərəfdarı olduğunu qeyd etmişlər. Biz eyni zamanda Dağlıq Qarabağ bölgəsinə Ermənistanın həyata keçirdiyi qanunsuz səfərlər, qeyri-qanuni fəaliyyət və xüsusilə də bəzi ermənipərəst Avropa Parlamentinin üzvlərinin bizim torpaqlarımıza səfəri haqqında narahatlığımızı qarşı tərəfə çatdırmışıq və xüsusilə də qeyd etmişik ki, biz həmin o torpaqların sahibləri olaraq öz torpaqlarımıza qayıda bilmədiyimiz halda, Ermənistanın təcavüzü davam etdiyi halda hansısa başqa ölkələrin nümayəndələri olan şəxslərin qanunsuz şəkildə Dağlıq Qarabağa səfər etməsi nəinki bu beynəlxalq hüququn, Azərbaycan qanunvericiliyinin pozuntusudur. Bu bizim hisslərimizin, bizə qarşı olan yəni çox təxribat xarakterli hərəkətlərdir və bizə qarşı təhqirdir. Keçirdiyimiz görüşlərdə də bu narahatlığımızı tam başa düşdüklərini, bizə dəstək verdiklərini qeyd etmişlər.